qulaq ağrılarından başladı iç sistem xəstəliyinin əlamətləri. Bir 9 ay müalicə olundu. Mingəçevir şəhərində müalicə olundu. Sonra həkim dedi ki, "Ruh bizdik deyil." Abşeron rayonu Nübar qəsəbəsində kirayədə yaşayan 15 yaşlı Aysel 2010-cu ildən ağır xəstəliklərlə yaşam mübarizəsi aparır. Aysel Quluzadə 2010-cu ildə qulaq əməliyyatı keçirir. Bu əməliyyatdan sonra onun beynində problemlər yaranır. Bu səbəbdən də ard-arda 2 dəfə beyin əməliyyatı keçirir. Ancaq təəssüf ki, bu əməliyyatlar heç bir fayda vermir. Üstəlik Aysel epilepsiya xəstəliyinə tutulur. Aysel 2010-cu ildə radikal qulaq əməliyyatı keçirib. Qulaq əməliyyatından sonra da beynində problem yarandı, meningit oldu. Ondan sonra 2 dəfə də beyin əməliyyatı keçirib, nevrocərrahiyyədə. Onu bir müddət ambulator müalicələr keçdi. Bir ildir də ki, epilepsi xəstəliyi tapıb. Yəni, epilepsiya hər zaman tutur. Məktəbə davamiyyəti azalır. Mən də istəmirəm uşaqda təhsilindən yayınmasın. Bilə, bunun epilepsiyası təhsilində yəni problem yaradır. 5 gün gedir, 3 gün getmir məktəbə. Biz Tehrana getdik. Tehrandakı həkimlər diaqnoz qoydu ki, bəs xərçəng deyil də, infeksiyadan yaranma bir şişdir. Orada da eyni dedilər, yəni 99% ölüm, 1% yaşam üçün bizdən dedilər, dinizdən kağız yazın. Yəni uşağa bir şey olsa, yəni bizdik deyil də, ana ata özü icazə verib uşağın əməliyyatı. Bəli, bəli. Buradakı həkim də onu deyirdi. Əzizağa Tarşinski idi. Qarayev adına klinikada lor həkimi idi. Da biz də gördük ki, eyni sözü deyir, qaytardıq, gətirdik, Azərbaycana gəldik, Azərbaycanda elətdi deyə əməliyyatı. Həmin həkimdə... Artıq bir dəfə əməliyyat olunub Aysel. Aysel 3 dəfə əməliyyat olunubdu. Birinci əməliyyatı qulaq əməliyyatı olubdu. Qulaq əməliyyatı zamanı o başındakı necə şişkinlik deyirdilər, o şişkinliyi həkim götürəndə, o şişkinliyin arxası uje beyin qapaqlığına, sol tərəfdəki beyin qapaqlığına zədələyibmiş də. Onu götürəndə sol tərəfdəki beyində həmin əməliyyat zamanı çölə axmışdı. Tamamilə çöldə idi. Beyin gözünə indi də görkənlər, hal-hazırda görsənir. Saçı qoymur da indi görməyə. Bu defektin məsuliyyətini götürdünüz mü? Xeyr, götürmədi. Dedi ki, uşağını çox ağır idi. Yəni, bu ağır əməliyyatla bu dərəcədə, yəni mən bu qədər əməliyyat eləyə bildim. Yəni, bu ağırlığına görə, xəstəliyin ağırlığına görə dedi, bu dərəcədə mən əməliyyat eləyə bildim. 2 ay keçdi, 2 aydan sonra bizi həmin xəstəxanadan Əhmədlidə yerləşən nevrocərrahiyyə klinikasına yönətdilər. Orada doktor Rəşid Vəlibəyov. Doktor Vəlibəyov mənə dedi ki, narahat olmayın. Yəni, bu həkimlər deyən kimi, yəni, o diaqnoz yoxdur bu uşaqda. Nəysə, dedi 21 gün müalicə olunacaq. Yəni, burada yatan xəstələr sırf 21 gün müalicə olunur. 21 günü effektin görsək, müalicə davam eləyəcək. 21 gün effekti görüldü. 17-ci gün uca beri çölə çıxan beyincik yavaş-yavaş içəri getməyə başladı. Yəni, orada sümük yoxdur, saç yoxdur, yəni, heç bir şey yoxdur. Beyin də axıb geri gəlmişdi, qulaq arxasına yığılıb, qulaq arxasına belə qalıb orada da. Aysilin anası Səbinə Məmmədova deyir ki, qızının tam sağlamlığına qovuşması üçün yenidən əməliyyat olunmalıdır. Ancaq ailənin bu əməliyyatı etdirməyə maddi imkanı yoxdur. İndi həkim deyir ki, bu epilepsiya üçün mütləq ki, əməliyyat keçirməlidir. Mütləq ki. Nə qədər məbləğ? Bizə İrana yönətmişdilər. İranda demişdilər, bəli, bəli, bizim həkimlər İrana yönəltmişdi, sənədlərini göndərmişdi uşağın. Orada dedilər ki, 5500 manatla biz bu əməliyyatı yəni başa vururuq. Türkiyədə Acıbadəm klinikası da bizə demişdi, İran qədər deməmişdi. Bizə Türkiyədə dedilər, Türkiyədən Acıbadəmə zəhkət, burada çox yüksək məbləğ oldu. 49 min istə dedilər, 49 min. Bilmirəm, TL ilə bizə demişdilər, yoxsa manatla. Yəni 49 min. Bizə Türkiyə Acıbadəmdən cavab gəlmişdi ki, 49 minə, yəni bu əməliyyatı tamamilə uşağın baş beyni qaytarılacaq yerinə, hansı ki beyin sümüyü yoxdur, o sümük bərpa olunacaq, öz qarın piyindən götürüb ora vuracaqlar. Ondan sonra qulaq dəliyi açacaq, qulaq dəliyi, sol tərəfdə qulaq dəliyi yoxdur, ümumiyyətlə sol tərəf 0% eşidir, eşitməsi yoxdur. Bir də ki, plastik olunacaq. Yəni, burada sümük yoxdur qulaq arxasında. Orada sümük yoxdur. Bir də onun yeri plastik olunacaqdır. Həmin bunda təcili həkim deyir ki, əməliyyat olsa, o epilepsiyası da keçəcək. İndi nə bilim, belə bir şey qoyurlar ki, yəni, əməliyyat olsa keçəcək. Mənim də imkanım yoxdur. Evimi, hər şeyimi satmışam. Hal-hazırda Abşeron rayon Nübar qəsəbəsində kirayədə yaşayıram. 2 evladımla.
İmkanlı şəxslərdən xahiş edirəm ki, mənim qızıma köməkliyə eləsinlər. Yəni, özümün qüvvəm yoxdur bunu elə. Mən özüm evləri təmizliyə gedirəm, gündəlik işləyirəm demək olar ki. Bu krizis devrindəki heç işləmirəm. Nə kirayımı verməmişəm, 2 aydır. Nə də qızımın üzərməli dərmanını alabilirim. Sırf bir dənə dərmanını alıram ki, nə onu içsin, tutmasın epilepsiyası. Onu içməsə də tamamilə, bir gün içməsin, gecəsi tutur epilepsiyası. Nə bilim, ümidim yenə də Allahadır ki, yəqin ki, əməliyyatdan salamat çıxar.